Et Tur Tur Dağı Suresi Merhametli ve Rahimli Allah'ın adıyla And olsun Tur Dağına And olsun yazılmış kitaba nazik deri üzerinde olan kitaba And olsun Beytul Ma'mura And olsun yüksək tavana. And olsun alovlanan dənizə. Rəbbinin əzabı hökmən vaqe olacaq. Heç nə onun qarşısına ala bilməz. O gün göy şiddətlə sarsılacaq. Dağlar da hərəkətə gələcək. O gün vay halına ha yalan sayanların o kəsler ki yalan bataqlığında əylənirlər o gün onlar amansızcasına sürüdülərək cəhənnəm oduna atılacaqlar onlara deyiləcək bu sizin yalan saydığınız cəhənnəm odudur bəlkə bu da sehrdir Yoxsa görmürsünüz? Yanın orada. Dözsəniz də, dözməsəniz də sizin üçün eynidir. Sizə ancaq etdiyiniz əməllərin cəzası verilir. Şüphesiz ki, müttəqilər cənnət bağlarında və nemət içində yaşayacaqlar. Rəbbinin onlara bəxş etdiyinə sevinəcəklər. Rəbbi onları cehannam əzabından xilas etmişdir. Onlara deyiləcək: "Xeyirxah əməllərinizin əvəzi olaraq nuşcandıqla yeyin, için. Onlar səflərlə salınmış mütəkkələrə dirsəklənəcəklər. Biz onları iri qara gözlü hurilərlə evləndirəcəyik. Möminlərin imanda onların arxasınca gedən nəsillərini də Cənnətdə özlərinə qovuşduracağıq. Onların əməllərindən heç bir şey əskiltməyəcəyik. Hər kəs qazandığının qirovudur. Onlara istədikləri meyvədən və ətdən bol-bol verəcəyik. Onlar orada bir-birinə şarab dolu badə uzadacaqlar. Bu şarab onları nə boşboğazlığa, nə də günaha təhrik edəcək. Onların ətrafında xidmətlərinə verilmiş, qorunub saxlanılan mirvəri kimi yeniyetmə oğlanlar dolanacaqlar. Onlar bir-birinə üz tutub soruşacaqlar. Onlar deyəcəklər: Biz əvvəllər ailəmiz içində olarkən Allahdan qorxurduq. Allah da bizə mərhəmət göstərdi və bizi qızmar yel əzabından qorudu. Biz əvvəllər ona dua edirdik. Həqiqətən o yaxşılıq edəndir, rəhimlidir. Onlara xatırlat. Sən öz Rəbbinin nəməti sayəsində nə kahinsən, nə də dəli. Yoxsa onlar o bir şairdi, biz onun ölümünü gözləyirik deyirlər. Dəki De gözləyin Məndə sizinlə birlikdə gözləyənlərdənəm. Yoxsa onların ağılları bunu onlara əmr edir. Yahud onlar azğın adamlardı. Yoxsa onlar bunu özündən uydurdun deyirlər. Xeyr, onlar iman gətirmirlər. Əgər doğru söyləyirlərsə, göy Qur'anə bənzər bir kəlam gətirsinlər. Bəlkə onlar öz özünə yaranıblar. Yaхуд onlar yaradanlardır. Yoxsa onlar göyləri və yeri yaradıblar? Xeyr, onlar qətiyyən inanmırlar. Yoxsa sənin Rəbbinin xəzinələri onlardadır, yaхуд onlar hökm sahibidirlər? Yoxsa onların üstünə çıxıb mələklərin söhbətlərini dinlədikləri bir nərdivanı var? Onda gör, onların mələkləri dinləyənləri anlaşıqlı bir dəlil gətirsinlər. Yoxsa qızlar onun, oğlanlar isə sizindir? Yoxsa sən onlardan bir mükafat istəyirsən və onlar da borclu qaldıqlarına görə ağır yük altındadılar? Yoxsa onlar qeybi bilir? Ve onu yazırlar Yoksa bir hile kurmak istiyorlar Ama kafirler Özleri o hilenin qurbanı olacaklar Yoksa onların Allah'tan başka bir məbudu var Allah onların koştukları şeriklerden Uzaqdır Eğer onlar göy parçalarının düştüğünü görseler Bulut topasıdır deyərlər. Sən onları sarsılacaqları günə qovuşana qədər tərk et. O gün hilələri onlara heç bir fayda verməyəcək və onlara kömək göstərilməyəcək. Həqiqətən zalımlar üçün bundan başqa əzab da hazırlanmışdır. Lakin onların çoxu bunu bilmir. Sən öz Rəbbinin hökmünə səbir et. Həqiqətən Sən bizim gözlərimiz önündəsən. Yuxudan qalxdıqda Rəbbini həmdilə zikr et. Gecənim bir vaxtında, bir də ulduzlar batandan sonra onun şəhninə təriflərdi.